Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev avqustun 14-də Türkiyə Respublikasının İqtisadiyyat Naziri Zəfər Çağlayanın başçılıq etdiyi nümayəndə heyətinə qəbul edib. Azərbaycan ilə Türkiyə arasında ikitərəfli münasibətlərin bütün sahələrdə, o cümlədən iqtisadi sahədə uğurla inkişaf etdiyini vurğulayan dövlətimizin başçısı enerji, nəqliyyat və digər sahələrdə həyata keçirilən birgə layihələrin önəmini qeyd edib. Prezident İlham Əliyev Türkiyənin İqtisadiyyat Naziri Zəfər Çağlayanın ölkəmizə səfərinin bu sahədə görülən işlərin təhlili və yeni layihələrin tərtibi baxımından əhəmiyyətli olacağına əminliyini bildirib. Türkiyə Respublikasının İqtisadiyyat Naziri Zəfər Çağlayan, Prezident Abdullah Gülün və Baş Nazir Rəcəb Tayyib Ərdoğanın salamlarını dövlətimizin başçısına çatdırıb. O, iki tərəfli əlaqələrimizin daha da genişləndirilməsində dövlət və hökumət başçılarının verdiyi tövsiyələrin önəmini vurğulayıb. Dövlətimizin başçısı, Prezident Abdullah Gülün və Baş Nazir Rəcəb Tayyib Ərdoğanın salamlarına görə minnətdarlığını bildirib, onun da salamlarını Türkiyənin dövlət başçısına və Baş Nazirinə çatdırmağı xahiş edib.